Bu iqtisadi nəticələr yəni ölkə daxilində siyasi hərəkətlənməyə hər hansı bir tövbə vermir, yoxsa əslində apolitikliyə, apatiyaya mı gətirir, çıxarır? Yəni bu dəqiqəki siyasi mənzərə müşahidə etmək. Yəni iqtisadi narazılıq var, hamımız görürük. İstehlak məhsullarının qiymətlərinin artımı hamıya təsir edən bir şeydir. Amma bir də sanki bir apatiya var. Bir insanlar içlərindən narazılıq edirlər, amma artıq bunu dəyişdirməyi mümkün olmadığına belə bir qane olubdular. Apatiya var o baxımdan ki, daxili siyasət mühiti və o cümlədən də informasiya məkanı tamamilə siyasi iqtidarın nəzarəti altındadır və xüsusilə son aylarda, son həftələrdə biz hökumətimizin bəzi məsələləri çox ustalıqla gündəmə gətirib manipulyasiya etdiyini görürük. Məsələn, son vaxtlara kimi ən aktual məsələ Zəngəzur idi. Ümumiyyətlə, yəni bu il ərzində müharibədən üzbəri, yəni bu 44 günlük müharibədən üzbəri Azərbaycanın gündəmində olan əsas məsələ nə idi? Zəngəzur. Ay cəmaat, Zəngəzuru alırıq. Yəni Zəngəzur dəhlizi, Zəngəzur kommunikasiyasının açılması məsələsi Zəngəzurun, yəni tarixi torpaqlarımızın geri alınması şəklində ictimaiyyətə təqdim olunmuşdu və əksəriyyət bu cür qəbul edirdi. Yəni sadə əhali, sadə cəmaat bu cür qəbul edirdi ki, Zəngəzuru geri qaytarırıq. Son həftələrdə bu mövzu bir qədər aktuallığını itirdi. Yəni biraz bu bəzi regional və beynəlxalq faktorların təsiri ilə bu Zəngəzur kommunikasiyasının koridor şəklində gerçəkləşdirilməsinin mümkün olmayacağı məncə aydın olduqdan sonra başqa bir məsələnin aktuallaşdığını gördük. Güney Azərbaycan məsələsi. Yəni düzdür. Yəni mən demirəm ki, bu məsələ bilavasitə Azərbaycan hakimiyyətinin bir quraşdırmasıdır. İndi burada İranın siyasətinin bu məsələyə ciddi təsiri var. İranın regionda aqressivliyinin artması və Ermənistan-İran əməkdaşlığının bir növ məncə müttəfiqlik səviyyəsinə yavaş-yavaş qalxmasının nəticəsində Azərbaycanda bu məsələdə əks tədbirlər, əks addımlar atmaq məcburiyyəti hiss etdi və bunun nəticəsində bu Güney Azərbaycan məsələsi bizim hökumətin siyasətində, əsasən bu təbliğat müstəvisində ciddi şəkildə gündəmə gəldi və məncə birdən-birə bizim hökumət gördü ki, bu nə yaxşı bir şey imiş. Yəni əhalini səfərbər eləyən, hamının millətçi duyğularını qabarmasına səbəb olan bir məsələ imiş. Yəni bu məsələ ilə bağlı, hətta məncə bu məsələ Zəngəzurdan daha effektiv bir təbliğat vasitəsi oldu və əhalini cəmaatı bu ideya ətrafında birləşdirdi hökumət. Hətta bizim bəzi radikal müxalifətçilər belə, yəqin gördünüz onların belə bir çıxışları oldu ki, İlham Əliyev bizim amalımızı həyata keçirirsə, biz niyə dəstək verməyək bu məsələdə onlara? Radikal müxalifəti mən deyirəm. İndi o birlər onsuz da hökumətin yanındadır və bu məsələdə də təbii ki, hakimiyyətə tam dəstək verdilər. Yəni, məncə, bu ötən proqramlarınızda da mən qeyd eləmişdim ki, Prezident İlham Əliyev sanki özünü yenidən kəşf eləməyə başladı müharibədən sonrakı dövrdə. Müharibədən əvvəlki dövrdə belə standart şablon çıxışlar eləyən bir İlham Əliyev var idi. Gəlirdi, qabaqcadan hazırlanmış mətni ya oxuyurdu, ya da əvvəlki o əzbər çıxışlarını eləyirdi, gedirdi. Müharibədən sonra artıq bu millətçi şüarlardan, sloganlardan ciddi şəkildə istifadə eləyən, kütlələri coşdurmağa çalışan bir İlham Əliyev lider profili ortaya çıxdı. Və onu da mən qeyd eləmişdim ki, burada Ərdoğandan təsirlənmə də ciddi şəkildə hiss olunur. Yəni, İlham Əliyev Ərdoğanın fəaliyyətini çox yaxından izləmə imkanında oldu bu son illərdə. Və gördü ki, Ərdoğan bu cür məsələlərlə türk xalqını öz ətrafında birləşdirə bilirsə, bu məsələlərdən öz daxili siyasi, eləcə də xarici siyasi məqsədlər üçün çox ustalıqla istifadə eləyə bilirsə, mən niyə eləməyim? Və başladılar bu cür millətçi şüarlardan, millətçi mövzulardan faydalanmağa. Başqa bir tərəfdən də bu Güney mövzusu, biz bilirik ki, əsasən Azərbaycan müxalifətinin bir növ monopoliyasında olan bir mövzu idi. Yəni bu mövzunu Azərbaycanın müasir tarixində gündəmə gətirən, siyasiləşdirən lider kim olub? Əbülfəz Elçibəy. Xalq Cəbhəsinin əfsanəvi lideri, Azərbaycanın sabiq prezidenti və ənənəvi müxalifət deyilən Xalq Cəbhəsi və Müsavat da, yəni bunların timsalı, digərləri də təbii ki, bu mövzunu sahiblənməyə çalışırdı. Amma əsasən bu mövzunun bayraqdarlığını həyata keçirən qüvvələr bunlar idi. Xalq Cəbhəsi və Müsavat bu Güney mövzusundan istifadə eləyən. İndi prezident Əliyev bu mövzunu da onların əlindən aldı. Yəni
Qarabağı əvvəlcə aldı. Qarabağ, yəni həm fiziki cəhətdən Qarabağ ərazilərinin böyük hissəsini azad elədi, həm də Qarabağ mövzusunu bu müxalifətin, millətçi müxalifətin əlindən aldı. İndi də Güney mövzusunu onların əlindən aldı və onları belə deyək də bir ideoloji siyasi baxımdan tərk silah elədi. Və müxalifətin bu böhranlı vəziyyətini daha da dərinləşdirdi. Yəni bir sözlə prezident Əliyev bu mövzulardan artıq çox məharətlə faydalanmağa başlayıb və bunların da nəticəsində Azərbaycanın real problemləri, o cümlədən də sosial-iqtisadi məsələlər tamamilə unudulub, arxa plana keçib. Yəni artıq yəni, bir məsələn bu gün mən tutaq ki bir status yazsam ki, Azərbaycan xalqının vəziyyəti dolanışığı heç də yaxşı deyil. Yəqin altdan şərhlər yazarlar ki, indi bu aktual deyil axı. Yəni bunu niyə yazırsınız? Güneydən yaz, İran məsələsindən yaz, Rusiya ilə münasibətlər necə olacaq, bu sülhməramlı qüvvələr nə vaxt çıxacaq, ondan yaz. Cəmaat bunu tələb edir. Yəni ona görə də yəni o məsələlər unudulmasa belə, yəni arxa plana keçib və Azərbaycanda hal-hazırda gündəmdə olan mövzular xalqın gerçək problemləri deyil. Aydındır. Yəni bir növ təşkilatın müxalifətin belə deyim də, yəni mübarizə sahəsi olaraq seçdiyi sahədə hökumət artıq onun qarşısına arqument qoya bildiyi üçün, yəni təşkilatı müxalifətinin əsas yəni gücünü qoyduğu əsas təbliğat vasitəsində hökumət bir addım atdığı üçün və problemi bir növ həll elədiyi üçün və yaxud da problemə reaksiya verdiyi üçün müxalifət sahibləndiyi üçün müxalifət tək silah olubdur və məsələ də ondan ibarətdir ki, müxalifət sosial-iqtisadi mövzularda ardıcıl ideoloji və yaxud da ki insanlara xitab eləyə bilən bir müasir yenilikçi bir şey yoxdur. Yəni, müxalifət yoxdur. Də əslində bu tələyə düşür. Müxalifət də o mövzularda başlayır İlham Əliyevdən daha bir millətçi mövqeyi ortaya qoymaq. Bir növ millətçilik yarışı gedir. Kim daha çox millətçidir? Yəni İlham Əliyev tutaq ki, Qarabağla bağlı bir mövqeyi ortaya qoyursa, tutaq ki, bizim müxalifət ondan daha radikal o məsələdə mövqeyi ortaya qoymağa çalışır. Eləcə də İran məsələsində, məsələn, gördünüz ki, bəzi müxalifət partiyaları İran səfirliyinin qarşısına gedib etiraz aksiyası keçirməyə yəni, cəhd edirlər, hansı ki, buna məncə heç ehtiyac yox idi. Propaganda gücü isə hökumətin tərəfində olduğu propaganda üçün gücü, resurslar, təbii ki, resurslar, bütün güc hökumətin əlində olduğu üçün, yəni müxalifət bu məsələdə hakimiyyətlə yarışa bilməz. Amma yarışa yəni, bilməz. Bu da onun nəticəsi. Elə bilir ki, sən bu iki boksçudur, biri 48 kilo çəkiz dərəcəsində, bir də 120 kilo. Yəni 48 kilodakı boksçu gedib 120 kiloluq boksçu ilə mübarizə aparmağa çalışır. Yəni bu doğru bir taktika deyil. Ona görə müxalifət çalışmalıdır ki, bu real problemləri aktuallaşdırsın və insanları bir növ ayıltmaq lazımdır. Yəni Azərbaycanın çox ciddi problemləri var və biz bu məsələləri gündəmə gətirib həll eləməyə çalışmalıyıq. Azərbaycan xalqının yoxsullaşması çox ciddi bir problemdir, çox ağır problemdir və bundan yəni çıxış yolları da hələ ki görünmür. Məsələn, indi 2022-dən danışdı. 2023-cü ildə yəni Azərbaycan xalqının bu yoxsulluğunun aradan qaldırılacağına heç bir inam yoxdur, ehtimal da yoxdur yəqin ki. Yəni iqtisadçı mən səhv edirəmsə deyə bilər. Çünki yəni Azərbaycan xalqının gələn il bu belə deyək, dolanışığının yaxşılaşdırılmasını gözləmək hər halda ifrat bir nikbinlik olardı. Xüsusən də neftin qiymətlərinin bir eniş trendinə keçdiyi bir dönəmdə. Yəni bu ciddi problemdir. Azərbaycanda yəni təhsil sahəsində, səhiyyə sahəsində, yəni hamımızın bildiyimiz problemlər davam eləyir. Yəni bu baxımdan müxalifət çalışmalıdır ki, bu mövzuları aktuallaşdırsın cəmiyyətdə və xalqı da bu məsələlərlə bağlı, bu məsələlər ətrafında öz tərəfinə cəlb eləsin. Buna çalışmalıdır. Amma buna çalışmaqdansa bütöv Azərbaycan gedək lazım olsa İrana hücum eləyək. Hətta bir o radikal müxalifətçilərdən biri yazmışdı ki, müharibə olsa, İranla müharibə olsa mən ən öndə gedəcəm. Yəni bu cür yanaşmalarla müxalifət heç nəyə nail olmayacaq. Yəni burada bu mövzular tamamilə prezident İlham Əliyevin bu dəqiqə sahibləndiyi və istifadə etdiyi məsələlərdir və siz bu məsələlərdə onunla yarışa bilməzsiniz.